Bakı Ticaret Festivalına yalnız geyim mağazaları deyil, elektron məhsulların satışı ilə məşğul olan mağazalar da qoşulublar. Alıcılar kiçik texnikadan tutmuş böyük məişət avadanlığına qədər xüsusi endirim aksiyalarından yararlana bilirlər. Üstəlik, əlavə dəyər vergisini də geri alırlar. İndirimdən əlavə, yəni siz nə alsanız, Bakı Shopping Festivalda yəni həmin alış-veriş iştirak edəcək və əlavə dəyər vergisini geri götürə bilərsiniz. Hal-hazırda mağazamızda müxtəlif aksiyalar keçirilir, endirim aksiyaları keçirilir. Birini deyim sizə, üçü birində aksiyasıdır, ən çox satılanmalardan, yəni aksiyalardan biridir. Paltaryan, televizor və kondisioner alan müştəriyə böyük məbləğdə endirim olunur. Dəyəri 2700 manat olan məhsullara cəmi 1999 manat ödəyirsiniz və üçünün yəni alırsınız və yenə də əlavə dəyər vergisini geri götürürsünüz. Bakı Shopping Festivalın yəni aksiyasında iştirak etmək üçün minimal 100 manatlıq alış-veriş etməlisiniz və həmin gün sizə əlavə dəyər vergisi geri qaytarılır. Məlumat üçün bildirim ki, hal-hazırda 4 mağaza ilə çıxış edirik və mağazalarımızda 70%-dək outlet mallarına, outlet olmayan qeyri mallara isə 20%-dək endirim mövcuddur. Müştərilərimiz bu endirimlərdən yararlanmaqla bərabər eyni zamanda ƏDV qaytarmasından istifadə edə bilirlər. 4 gün ərzində hal-hazırda 50-dən çox müştərimiz bu ƏDV geri qaytarmasından yararlanıbdır hal-hazırda və bunların sayı daha da gündən-günə də artmaqdadır. Müştərilərimiz üçün yenə bir güzəştlər tətbiq eləmişik. Məsələn, soyucu alanlara biz onun yarı dəyərində paltaryanları hədiyə verə bilirik. Biz istənilən məişət avadanlığını götürürsə gəl müştəri 30%-dək endirimlə götürə bilər. Başqa belə kampaniyalarımızdan digər mebellərə aid eləyə bilərik. 35% endirimlə həm müştəri buradan bizdən endirim alır, həm də 18% ədəmini geri götürməklə Shopping Festivalından yararlanmış olur. Alıcılar Ticaret Festivalı çərçivəsində təşkil edilən güzəşlərdən və əlavə dəyər vergisinin geri qaytarılmasından məmnundurlar. Dünən xəbərlərdə də baxdım bu haqda və bir neçə ticaret mərkəzlərində olmuşam, yararlanmışam həmin festivaldan. Çox qane edib məni, sevinirəm ki, Azərbaycanda belə bir festival keçirilir və bunun davamlı olmasını arzulayıram. Qeyd edək ki, ticaret festivalı çərçivəsində indiyə dək 400-dən çox faktura qeyd alınıb və əlavə dəyər vergisi ilə bağlı 300 min manatdan çox vəsait qaytarılıb. Festival mayın 10-una dək davam edəcək. Elnarə Baxışova, Leyla Qurbanova, Elvin Hacıəliyev, Qəhrəman Məmmədov, CBC.